36 sotka almışlıqla ailə uşağımı nə tər saxlayım? Dolana bilmirəm, heç bir yerdən gəlirim yoxdur. Xahiş edirəm, mənə verilən hektar yarım torpağı yoxlatdırasınız. Görəsiniz, o qismən yararlı torpaqdırsa, məni cinayət məsuliyyətinə cəlb etdirəsiniz. Kanalımıza müraciət edən Bərdə rayon Arabaçılar kənd sakini Vüsal Bədəlov bildirir ki, ona övladlarını dolandırmaq üçün icarəyə torpaq sahəsi verilmir. Əlavə edir ki, o, bu barədə rayon icra hakimiyyəti başçısı Vidadi İsayevə müraciət etsə də, 1 hektar yarım istifadəyə yararsız torpaq sahəsinin verildiyini qeyd edir. Hörmətli cənab prezident, 2016-cı ildən Bərdə rayonunun icra başçısı Vidadi İsayevə müraciət eləmişəm ki, mənə icarəyə bələdiyyə torpağı ver, ya devlet torpağından ver ki, 2 az yaşlı evladımı dolandırım. Heç bir yerdən devlətdən gəlirim yoxdur. Bərdənin icra başçısı Vidadi İsayev korrupsioner olduğu üçün Bərdə rayonunun Söynallar Sovetliyinin tərkibində olan bələdiyyə torpağını, devlət torpaqlarını keçmiş kolxoz sədri, sovet sədri işləmiş, onların səlahiyyətində, icraatında saxlayır, vəzifədən suyunu istifadə edirlər, özləri 1000 hektarı, 600-700 hektar devlet torpağını ve belediye torpağlarını mənimsəyiblər. Hazırda da Qaradınaq kəndi bir ay 10 gündən əvvəl 400-500 nəfər sosial şəbəkə ilə sizlərə müraciət edib. Bizim Söynallar Sovetliyi, Qaradınaq kəndi, Arabaçılar kəndi, Hacılar kəndi, 4 kənddən ibarət olan bir kəndik. Xahiş edirəm, cənab prezident, mənə verilən sizin 4-cü səfər qəbulunuza yazılmışam və sizə məktub müraciət eləmişəm. Zeynal Nağdəliyevin üstünə göndərmişsiniz. 2019-cu il tarixdə dekabr ayının 9-u sizə müraciət eləmişəm. Sizin nümayəndənizə təşəkkür edirəm. Hazırda göndərmişdir Zeynal Nağdəliyevə. Onun nəticəsində mənə Arabaçılar kəndinin Malaruşa altında mənimsədikləri torpağın ən yararsız 100 illərdən əkilməyən şoran torpağı mənə vermişdilər. Bu halda vermişdilər ki, Bərdənin kuratoru, sektor müdürü Əflatun müəllimin 4-cü səfər qəbulunda olanda o Bərdənin icra başçısının telefon vasitəsilə yığıb bildirmişdir ki, vətəndaş Bədəlov Vüsal 4-cü səfər qəbula gəlir, hazırda buna torpağı görsət, həmən torpağı götürməsə, imtina haqqını tut, bunun ərizəsini qabağını bağlayaq. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, ona ailəsini dolandırmaq üçün yararlı torpaq sahəsi verilməsini xahiş edir. Hörmətli cənab prezident, himayəmdə 5 nəfər ailə üzvüm var. Mən bu 36 sotka almışlıqla ailə uşağımı nətər saxlayım? Dolana bilmirəm, heç bir yerdən gəlirim yoxdur. Xahiş edirəm, mənə verilən hektar yarım torpağı yoxlatdırasınız. Görəsiniz, o qismən yararlı torpaqdırsa, məni cinayət məsuliyyətinə cəlb etdirəsiniz. Yoxsa mənim bu 4 il ərzində get-gələ salam Bərdənin icra başçısı Vidadi İsayevi, bizim icra nümayəndəsi Abdullayev Ərşad Haqverdioğlunu, Hüseynov İlqar Tapdıqoğlu bələdiyyə sədrimizi cinayət məsuliyyətinə cəlb etdirəsiniz. Sizdən xahiş edirəm, mənim şikayətimi nəzərə alıb bildirəsiniz.